Salam əziz izləyicilərimiz, Qalanyusun növbəti buraxılışı efirdədir. Sizinlə studiyada mən Mirzə Hüseynovdur və bugün ölkə gündəmini zəbt edən mövzudan danışacağıq. Bu, hər hansı bir problemdən söhbət getmir burada, təbiət hadisəsindən söhbət gedir. Belə ki, şimal küləyi ölkəmizə daxil olub, şimal axını var və sinoptiklər Azərbaycan Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin məlumatında bildirilir ki, küləyin sürəti getdikcə artır, rayonlarda 16-23, hətta 30 metr saniyə qədər yüksəlib və bir ara hətta axşam saatlarına qədər 35 metr saniyə küləyin sürəti olacaq. Xəbərdarlıqlar var. Azərişıq Açıq Səhmdar Cəmiyyəti öz istehlakçılarını xəbərdar edir, əhalini xəbərdar edir ki, ehtiyatlı olsunlar, elektrik şəbəkəsinə nəyisə müdaxilə etməsinlər, hər hansı bir belə deyə, problem yarananda, elektrik təchizatında problem yarananda gözləsinlər və mütləq əlaqə saxlasınlar və Azərişıq Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətindən də bildirildi ki, önləyici tədbirlər görüləcək güclü küləyə qarşı. Güclü küləy artıq ötən gün Göyçayda, Göyçay rayonunda Qalanyusun yerli bürosunun verdiyi məlumata görə Göyçay rayonunda bir sıra fəsadlar törədib, ağaclar aşıb, bir 5 mərtəbəli binanın tavanı tamamilə uçaraq yerə düşüb. Xoşbəxtlikdən həmən vaxt ərazidə heç kim olmayıb, nəticə etibarilə də xəsarət alan olmayıb, nə yaxşı ki. Və bir neçə yerdə, belə deyək, qısa-qısa kiçik-kiçik yanğınlar baş verib, ən böyük yanğın isə 5 hektara yaxın biçilmiş taxıl sahəsinin yanması olub Göyçay ərazisində, kolkos yanıb və biçilmiş taxıl ərazisi yanıb və yanğının söndürülməsinə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürmə briqadaları cəlb olunub və qısa bir zamanda çalışıblar ki, yanğını söndürsünlər, lakin küləy də maneçilik törədib təbii ki, yanğının söndürülməsinə və ümumilikdə Azərqaz İstehsalat Birliyi də bu barədə məlumat yayıb, lakin qazla təchizatda bölgələrdə problem yoxdur. Lakin məhz Göyçayın özündə şəhərin belə deyək, elektrik təminatında, elektrik enerjisi ilə təminatında eyni zamanda kommunikasiya sistemlərində bir sıra problemlər üzə çıxıb və Göyçay ətraf rayonlar yuxarı Şirvan ərazisində də bu hallar müşahidə edilməkdədir. Hal-hazırda Bakıda da belə hal müşahidə olunur. Eyni zamanda onu qeyd eləyək ki, SOKAR-ın deməli, mətbuat xidmətinin açıqlamasında bildirilir ki, 150-dən çox neftçi dənizdə evakuasiya olunub güclü küləy səbəbiylə. Ola bilsin ki, hər hansı bir ehtimal var ki, orada bir qəza baş verə bilər və neftçilərimizin həyatı təhlükəyə atılmasın deyə dərhal önləyici tədbirlər görülüb. Lakin bütün neft-qaz yataqları növbətçilik rejimində fəaliyyət göstərir, növbətçilər tərəfindən nəzarətdədir, nəzarətdə saxlanılır və təbii ki, neftçilərimizin həyatı çox önəmlidir, olduqca riskli bir işlə məşğuldar və yadımızdadırsa belə bir hal baş vermişdi. Bir neçə neftçimiz, mən deyərdim, şəhid olmuşdu, hətta onlara şəhid də demək olar, güclü küləyin nəticəsində o qurğu dağılmışdı və onlar, belə deyək, o güclü tufanla müşahidə olunan küləy nəticəsində itkin düşmüşlər, daha sonra onların bir neçəsinin cəsədi tapılmışdı. Odur ki, ehtiyatlı olun, əziz tamaşaçılarımız, bayraq çıxarkən diqqətli olun, belə deyək, eyni zamanda Bakı Şəhər İcra Hikməti Yaşıllaşdırma Birliyi məlumat yayıb ki, ağacların aşma ehtimalı var. Çünki biz bir neçə dəfə, xüsusilə səhv eləmirəmsə, elə bu ilin əvvəlində və xüsusilə də yanvar-fevral aylarında müşahidə olunan güclü küləy nəticəsində hətta böyük reklam lövhələri aşmışdı. Odur ki, yolda gedərkən ehtiyatlı olun, tikinti aparılan ərazilərdən keçərkən ehtiyatlı olun və hündür ağacların altından keçərkən ehtiyatlı olun, xüsusilə uşaqlarla, uşaq ilə, körpələrlə bayıra çıxan şəxslərə aiddir. Təşəkkür edirik.